Esselamu aleyküm, değerli kardeşlerim, değerli bacılarım. Güzel bir yazı okudum, istedim sizlere de bu yazını çatdırım. Uca Allah Teala bize eşli faydanlarını eylesin. Masaibet dünya tehun. Dünya müsibetleri, dünya belaları, belaları, dünyada imtihana çekilmek, bütün bunlar hamısı yüngül gelmeli insana. Fe kulli musibetun fid dünya l-insan qad tuavvidu bi khayr minha. Bu dünyada baş veren imtihan, müsibet düşer olman, Allah Teala onun əvəzini verə bilər sənə. Sən səbr etsən, Allah Teala daha xeyirlisini nəsib edəcək. Amma musibetə din, amma dində insan müsibətə düşər olması, dinindən çıxması, dinində Allah'ı ibadət etməməsi, Allahdan uzaq düşməsi, bu elə bir ziyandır ki, deyir, bunun əvəzi olmaz. Ona görə bir insan sadəcə düşməli deyil, dünyada hansı müsibətlə düşər oldum və ya imtihana çəkildim. Baxmalı, dini necədir? Əgər dinində tamdırsa, ibadət edirsə, dua edirsə, Allah'a yaxındırsa, namazlarındadırsa, əslində o insan xoşbəxtdir, o insan heç bir şey itirməyib. Baxın, Yusuf əleyhissalam, o iki ixtiyar qarşısında qaldı. Ya bu dünyada müsibətə düşər olacaq, həbsə girəcək və yaxud da ki, dinində müsibətə düşər olacaq. Yəni, əgər razı olsaydı, Yusuf əleyhissalamı zinəyə dəvət eləndə, dedi ki, ya zinə edəcəksən mənimlə, ya da ki, sən həbsə atılacaqsan. Yusuf əleyhissalam həbsə atılmağı seçdi. Hətta dinimdə, dünyamda ziyana getsəm də, amma zinanı seçmədi. Çünki zina nə idi? Sonunda cəhalət Allah gözündən düşmək idi. Ona görə nədir? وَلَقَدْ رَاوَتُ عَنْ نَفْسِي فَاسْتَعْسَمْ Onu öz nəfsinə dəvət edəndə, Yusuf əleyhissalam nə idi? Qorundu. Və dedi ki, وَاِنْ لَمْ يَفْعَلْ مَا أَمُرُهُ Əgər məni əmr etdiyimi etməsə, həbs ediləcək. Yusuf əleyhissalam nəyi seçdi? Dünya müsibətini seçdi. Dedi, bir dünya müsibəti daha yüngüldür. Əsas odur ki, dinimdə müsibətə düşər olmayım. Yəni, zina etməyim, pis günahlarda olmayım, pis günahlarda qalmayım. Nə dedi? Rabbis sicnu əhəbbu iləyyə mimmə yəd'unən iləy. Ey Rəbbim, sicim həbs mənə daha sevimlidir. Onun zinaya dəvət etməsindən daha çox mənə həbs sevimlidir. Həbsdə qalmağı seçdi. Ona görə də Peyğəmbərimiz s.ə.v. ümməti üçün hansı duanı öyrətdi? Allahumma la təcəl musibətənə fi dininə, ey Rəbbimiz, müsibətimizin dinində o, dinimizdə olmasına yer vermə. Yəni, dinimizdə, dini məsələlərə müsibətə düşər olmayaq, imtihana çəkilməyək, zinaya düşər olmayaq, günahlarda qalmayaq, tövbəsiz bu dünyadan köçməyək. Və la təcəl dünya əkbərə həmminə, ən çox istəyimiz, qəmimiz dünyamızı, dünyanı etmə. Ona görə də insan, dünyadan bir şey itirmisənsə üzülmə. Dünyanın Allah dərgahında dəyəri nədir ki? Hətta bütün dünyanı itirsən belə, bütün dünya nemətlər elindən çıxsa belə, sən Allaha ibadət edirsənsə, Allahın təkliyinə ibadət edirsən, uca Rəbbinə şərik qoşmursan, namaz qılırsan, dualar edirsən, Rəbbinə yaxınsan, o zaman sən heç zaman üzülmə. Sən əksinə xeyir içərisindəsən. Sən üzülmə, əgər yaşayışın, yəni evində sağlam yaşayırsansa, sənin gündəli yeməyə bir şeyin varsa, artıq sənə bütün dünya verilib, nəyə görə üzülürsən? Üzülmə, mal dövlətin çox olsa belə, üzülsən, o mal dövlətdən fayda görə bilməzsən. Gözəl ailən olsa, evladların olsa, gözəl böyük vəzifən olsa, dəyərli olsan insanlar içərisində, amma qəlbində hər zaman üzüntü varsa, sıxılma varsa, heç zaman bu dünya nimətlərindən ləzzət ala bilməzsən. Üzülmə. Üzülmək müsibəti daha da artırır, düşmənlərini sevindirir, bədəninə isə xəstəliklər gətirir. Üzülmə. Sən əgər Rəbbinə qarşı gözəl zəndəsən, ibadət edənsən, tövbə etmisən, Rəbbinə gəlmisən, ona səcdə edənlərdənsənsə, nəyə görə üzülməlisən? Dünyaya görə üzülmə. Dünya müsibətlərinə görə üzülmə. Əksinə, dinində müsibətə düşər olmuşsansa, ona görə üzül. Əgər sən əminəmanlıq içərisində yaşayırsansa, gözün sağ, qulağın sağ, əlin, ayağın da yerindədirsə, nəyə görə üzülməlisən? Sənin çox üzülməyin, məyər dünyasını dəyişən valideynini geri qaytaracaqmı? Və yaxud da ki, imtihandan
kəsilən evladının xoşbəxt edəcəyimi sənin üzülməyinlə? Xeyr, əksinə çalışması ilə xoşbəxt edə bilər. Və yaxud da itirdiyin mal dövlətin sənə geri qaytaracaqmı üzülməyin? Xeyr, o zaman nəyə görə üzülürsən? Üzülmə, üzülmə, üzülmə. Əgər dinində müsibətə düşər olmamısansa üzülmə. Dünya boş şeydir. فَإِنَّ مَعَ الْعُسْرِ يُسْرًا اِنَّ مَعَ الْعُسْرِ يُسْرًا Uca Rabbimiz buyurur, hər bir çətinlikdən sonra rahatlıq gələr, hər bir çətinlikdən sonra rahatlıq gələr. Həqiqətən də Rabbimizin hikmətindəndir ki, sıxıntıdan sonra rahatlıq verər. Ona görə də bir insan üzüntüyə düşər olmalı deyil, Rəbbindən ümidini kəsməli deyil, əksinə qəlbini uca Allaha bağlamalıdır. Həqiqi təvəkkül, həqiqi iman, Allaha iman gətirmək, qəlbini ona bağlamaq, ona etimad etmək, güvənmək. Əgər qəlbində bu varsa, bütün sıxıntılar səndən aradan qalxacaq. Çünki Allah sənə kifayətdir. وَمَنْ يَتَوَكَّلْ عَلَى اللَّهِ فَهُوَ حَسْبُ Kim Allaha təvəkkül edərsə, Allah ona kifayətdir. Ona görə nə deyir? Fudeyl ibn Niyaz salihlərdən Vallahi Allah and olsun ki, لَوْ يَئِسَ مِنَ الْخَلْقِ Bütün insanlar üz döndərsə, üzüntüyə düşər olsa, ümidini üzsə, amma sən qəlbini Allaha bağlasan, Mövlan, Uca Rəbbin istədiyini sənə verər. Baxın, nə deyir salihlərdən birisi, Vahmin ibn Münəbbə. Təəbbəd racunun zəmənən, bir insan uzun bir zaman Uca Allaha ibadət edir. Thümmə bədət ləhu ilə Allah həcə, sonra ehtiyacını Allahdan istəyir. Ehtiyacı var idi. Fəsamə səbiyinə səbtən 70 gün oruç tutur. 70 gün oruç tutur. Sonra Allahdan ehtiyacını istəyir. Ehtiyacı qəbul olunmur. Allah vermir. O zaman öz nəfsinə qayıdır qəlbinə. Deyir ki, ey nəfsim, əgər səndə xeyir olsaydı, istədiyin ehtiyacın sənə verilərdi. Yəni, öz nəfsinin qüsurlu olduğunu görür. İbadətlərinə görə deyil, bu qədər ibadət etmişəm, Allah mütləq mənə verməlidir. Xeyr, mən qüsurluyam, mən aciz insanam. O zaman deyir, Allah təala bir mələk göndərir. Mələk deyir ki, Yəbni Ədəm, ey Adəm evladı, sənin bu anın, sənin əvvəl etdiyin ibadətlər anından daha xeyirlidir. Yəni, o zaman ki, öz nəfsinin acizliyini dərk etdin. Bax, bu an ki, sən dedin ki, ey nəfsim, səndə xeyir olsaydı, Allah sənin dualarını qəbul edərdi. Deməli, qüsur məndədir, öz nəfsini bəyənmədin, öz nəfsini aciz gördün. Sənin bu anın ibadət etdiyin anından daha xeyirli idi. Və sonra mələk dedi ki, Allah təala sənin bütün ehtiyaclarını qarşıladı. Yəni, insan hər zaman öz acizliyini etiraf etməlidir. Ey insan, düşün ki, acılıqdan sonra toxluq gələr, sıxıntıdan sonra rahatlıq gələr, hər bir çətinlikdən sonra Allah təala rahatlıq verər. O zaman qəlbini Rəbbinə bağla, ondan uzaq düşmə, bu dünya nemətlərini itirdiyinə görə üzülmə, əksinə hər zaman düşün ki, nə olardı, dinimdə müsibətə düşər olmayım, yəni günahlarda olmayım, ibadətləri tərk etməyim, namazlarda olum, qəlbim uca Allahdan uzaqlaşmasın. Rəbbimiz bizləri qorusun, qəlblərimizi sabit eyləsin. Rəbbimiz, bizlər sənə qarşı gözəl zəndəyi, gözəl zənnimizə görə sən də bizlərə qarşı gözəl zəndə ol. Müsibətimizin dinimizdə olmasına imkan vermə, dinimizdə sağlam olaq. Dünya nemətlərinə görə üzülənlərdən eyləmə bizləri. Dünyada kimlər sıxıntıya düşübsə, onların işlərinə rahatlıq ver. Dualarımızı qəbul eylə, sevindir bizləri. Sən ucasan, sən rəhmansan, bəndlənlər qarşı rəhimlisən. Rəhm eylə bizlərə. Bizləri öz nemətindən, rəhmətindən uzaq eyləmə. Amin.